əziz şagirdlər, mən TDV Hilal kurslarının ingilis dil müəllimi Nərmin Əliyeva. Bugün sizlere 6-cı mövzu sınağının testlerini izah edəcəm. Gəlin başlayaq. 26-cı sual. Choose the correct pronoun. Düzgün əvəzliyi seç. My uncle is man over there. Bilirik ki, over there sözü orada, uzaqda deməkdir. Və biz uzaqda olan isimleri bildirmək üçün ya that, ya da those işare vəzliyindən istifadə edirik. İndi isə gəlin cümləmizin mübtədasına fikir verək. My uncle və is. Yəni ki, həm mübtədam, həm də xəbərim təkdədir. Bu təqdirdə mən that-dən istifadə etməliyim. Yəni ki, bu testimizin düzgün cavabı that olacaq, yəni C variantı. My uncle is that man over there. Mənim əmim oradakı o adamdır. Uzaqda olanları bildirəndə ya dətdən ya da dostdan istifadə edirik. 27-ci sual. Choose the sentence with the correct pronoun. Düzgün əvəzlik işlənən cümlə seçməliyim. Baxıram. I don't like there's car. Xeyr. Bilirik ki, there's müstəqil əvəzlikdir. Bundan sonra isim işlənə bilməz. Bu səhvdir. B-yə baxıram. Him computer is new. Xeyr, him obyektal əvəzliyidir. Ona, onu deməkdir. Əgər burada him yox, his olsaydı, his computer is new, hə, onda düzgün olmuş olardı. Ona görə bunu da düz götürə bilmərəm. C-yə baxaq. I can give the pen to her. Mən qələmi ona verə bilərəm. Okey, burada bir problem yoxdur. D-yə baxıram. It isn't my hat. My is red. It isn't my hat. Bu mənim papağım deyil. My is red olmaz. Nə üçün? Çünki my asıl əvəzlikdir. My-dan sonra mütləq isim gəlməlidir. Amma bizdə isim yoxdur. To be var. Ona görə bu da səhvdir. Y variantına baxıram. Mine here is black. Xeyr, mine da müstəqil əvəzlikdir. Mine-dan sonra isim gəlməz. Ona görə də bizim 27-ci testimizdə düzgün cavabımız C variantı olacaq. 28-ci sual. Choose the correct variant. Düzgün variantı seç. Plural nouns. Yəni, cəm isimlər. Baxaq birinci sözü. Computers. Computerlər. Sonunda bir S şəkilçisi var. Bu deməkdir ki, bu isimimiz cəmdədir. Keçək ikinci sözü. Math. Math riyaziyyat deməkdir və bu sayılmayan isimdir. Yəni ki, biz bunu cəm isim kimi götürə bilməliyik. Üçüncü sözümüz. Oxen. Oxen, ox sözünün, yəni öküz isminin cəm formasıdır. Oxen, yəni öküzlər. Biz bunu da cəm isim kimi götürürük. Dördüncü söz, tennis. Tennis oyun növüdür. Biz bunu cəmləmirik. Beşinci sözə baxaq. Beşinci söz, cities. Cities, city sözünün cəm formasıdır. Şəhərlər. Deməli, 1, 3 və 5. Düzgün cavabımız B variantıdır. 29-cu sual. Choose the correct variant. Düzgün variantı seç. Can I ice cream in spring? Aha. Deməli, bilirik ki, 3-cü şəxsin təkində, present simple-da does-dan istifadə edirik. Sual-ı inkarında, təsdiqdə isə xəbərimiz S şəkilçisi qəbul edir. Baxırıq. Kenan 3-cü şəxsin təkindədir. O. Kim? Kenan. O. Və variantlara baxıram. Don't eat. Xeyr. Bu səhvdir. Çünki doesn't eat olmalıydı. Niyə? Çünki Kenan 3-cü şəxsin təkindədir. Bu getdi. Eat. Xeyr. Eat də olmaz. 3-cü şəxsin təkində S qəbul etməliydi. Ona görə bu da getdi. To eat də ola bilməz. Getdi. Isn't it də ola bilməz. Niyə? Çünki xəbərin inkarını düzəldəndə does-dan istifadə edirik. Does not it olsaydı düzgün variantımız olardı. Amma B variantımız düzgün variantdır. Niyə? Çünki 3-cü şəxsin təkində olduğu üçün mübtədamız xəbərdə S qəbul edir. Ona görə 29-cu testimizin düzgün variantı B variantı idi. 30-cu sual. Is there a garden near your house? Evinizin yaxınlığında bağ var. Baxırıq. Bilirik ki, sualımızı nə ilə veririksə, cavabımızı da o ilə almalıyıq. Yəni ki, is deyə ilə sual verildiyinə görə, mənim cavabım ilə there is ilə olmalıdır.
Ona görə dərhal B və D variantlarını çıxıram. Və bilirik ki, əgər no deyiriksə, axırında bir not da olmalıdır. No, there is not. Ya da ki, yes, there is. A variantında no, there is not olmadığına görə yenə götürə bilmirəm. Yes, is deyə olmaz. Çünki normal quruluşunda olmalıdır. Amma burada yerləri dəyişikdir. Bu da getdi. Qalır Y variantı. Yes, there is. Yəni ki, Y variantı. 30-cu testimizin doğru variantı Y variantıdır. 31-ci sual. Choose the correct variant. Düzgün variantı seç. I don't often play tennis. Mən tez-tez tennis oynamıram. Okey, bu düzgündür. Çünki bilirik ki, əgər cümləmiz inkardadırsa, yəni don't varsa, onda zəfliyimiz ondan sonra gəlməlidir və əsas xəbərin qarşısında. Bu qaydaya uyğundur. B variantına baxaq. She washes twice a week her hair. Bilirik ki, ifadələr, zaman bildirən ifadələr, məsələn, twice a week kimi həftədə 3 dəfə, bunlar cümlənin sonunda gəlməli idi, ortasında yox. Ona görə bir variantı getdi. It often rain in Azerbaijan. It often rain yox, it often rains olmalı. Çünki it üçüncü şəxsin təkindədir. Ona görə səhvdir. Deyə baxaq, do your brother usually help you? Do-la yox, bu does-la olmalıydı. Niyə? Çünki your brother üçüncü şəxsin təkindədir. Do yox, does olsaydı, hə, onda düz olardı. Getdi. Do Rüfət gets up late every day? Burada da yenə eyni səhvər. Do yox, does olsaydı, hə, onda does Rüfət get up late every day? Onda düzgün olmuş olardı. Beləliklə, 31-ci testimizin cavab variantı, daha doğrusu, A variantı olacaq. 32-ci sual. Choose the correct variant. Düzgün variantı seç. There are little swine in the yard. Bilirik ki, swine sözü tək də cəmlədə eynidir. Bunu fərqləndirmək üçün biz tubiyə baxırıq. Tubimiz R-landır. R o deməkdir ki, swine hal-hazırda burada cəm bildirir. Yəni, çoxluq bildirir. Gəlin, indi variantlara baxaq. E. E ola bilməz. Nə üçün? Çünki R var. E isə haçan işlənirdi? Sayılan və tək isimlərlə, təkdə. Amma bizdə R var. R o deməkdir ki, bizə cəm lazımdır. Deməli, E artikulu qoya bilmərəm. One. One bir deməkdir, bir dənə. Bir dənə ilə biz cəm işlədə bilmərik. Ona görə bu da getdi. Heç nəsiz boşluq oxuyaq. There are little swine in the yard. Həyətdə balaca donuzlar var. Bəli, ola bilər. Üçü götürdüm. Dördə baxaq. Third, üçüncü. Üçüncü balaca donuzlar deyə bilmərik. Ona görə bu da getdi. Beşə baxaq. Six, altı. There are six little swine in the yard. Həyətdə altı dənə balaca donuz var. Aha, ola bilər, düzdür. Beləliklə, üç və beşinci variantlar düzdür. Yəni ki, C variantı. Choose the correct variant. Düzgün variantı seç. An o deməkdir ki, an-dən sonra gələn isim sait səsdən başlamalıdır və təkdə olmalıdır. Baxırıq. An history. Xeyr. History ümumiyyətcə sayılmayan isimdir. Həmçinin də H səsi samit olduğu üçün an-dən uyğun gəlməzdir. B variantı. B variantına baxıram ki, an orange düzdür, amma axı bu orange-dir. Yəni ki, portağallar. Amma ənlə dedik ki, biz tək isim işlənməlidir. Tək və sayılan isim. Deməli, ola bilməz. Uniform. Uniformu oxuduğumuz zaman, tələffüz zamanı uniform oxuyuruq. Y-la uniform. Ona görə e uniform olur. Yəni ki, an uniform olmaz. Ona görə getdi. An star ola bilməz. Çünki S səsi samitdir. Amma C variantında an egg. Bir yumurta. Aha, bu düzgündür. 34-cü sual. Choose the correct translation. Düzgün tərcüməni seç. Yeni evimizin 3 hamam otağı var. Baxaq. A variantına baxaq. Our new house have got 3 bathrooms. Our new house, ev. Ev üçüncü şəxsin təkindədir. Ona görə də have olmaz.
Əgər həz olsaydı, hə, onda düzgün olardı. Bunu götürmürük. B-yə baxa. There are three bathrooms. There are three bathrooms. Yox, bathrooms olmalı idi. Çünki 3 miqdar sayından sonra gələn isim cəmlənməlidir. C variantına baxaq. The bedrooms of our new house is three. Bizdən bedroom soruşmur. Bedroom yataq otağıdır. Bizdən hamam otağı soruşur. Ona görə səhvdir. D variantına baxaq. Our new house has, düzdür, çünki üçüncü şəxsin təkində has işlənir. Three bathrooms. Bəli, bu cümlədə heç bir problem yoxdur. Three bathrooms in our house are new. Burada isə tamam başqa cür tərcümə olunur. Yəni ki, evimizdəki 3 hamam otağı yenidir. Və beləliklə bizim düzgün variantımız D variantı olacaq. 35-ci sual. Do Ali and Hasan like bananas? Deməli, burada 2 nəfərdən söhbət getdiyi üçün, yəni 2 nəfər artıq cəm bildirdiyi üçün do-la sualımızı vermişik. Yəni ki, Əli və Həsən, yəni ki, onlardan söhbət gedir. 2 nəfərdən söhbət gedir. Aha, indi gəlin baxaq. Yes, they don't olmaz. Çünki qarşısında yes axırında not uyğun gəlmir, bir-birindən uzlaşmır. Ona görə A variantı səhvdir. Yes, they do. Bəli, onlar xoşlayır. Aha, bu düzgündür. Çünki 2 nəfər olduğu üçün zeynə verilir onlar və zeynə də do işlənir. Bu düzgün variantımızdır. C-yə baxaq. Yes, he does. Yes, he does-ı götürə bilmərəm. Niyə? Çünki burada bir nəfər deyil, 2 nəfərdir. Yəni, cəm bildirməliydi. No, he doesn't da eyni qaydada səhvdir. Çünki bu da tək nəfər bildirir. No, they do olmaz. Çünki uyğun gəlmir. No, they don't olmalı. No-la başladığımızı not-la bitirməli idik. Ona görə bu da səhvdir. Ancaq qalır bizdə B variantı. Yəni, 35-ci sualımızın cavabı B variantı olacaq. 36-cı sual. Choose the correct words with the preposition in. Deməli, düzgün sözləri tapmalıyıq ki, hansı ki in preposition ilə işlənir. Baxaq. In 1990, bilirik ki, illərlə in işlənir. Bəli, bu düzdür. Anı götürdüm. In the sky, səmada. Bəli, düzdür, götürdüm. March 8, 8 Mart. Xüsusi bir gün olanda, yəni dəqiq bir ayın tarixini göstəririksə, onda in-dən istifadə etmirik, ondan istifadə edirik. Ona görə bir variantı səhvdir. In the left olmaz, on the left olar, solda səhvdir. İndə foto isə düzgündür, şəkildə. Beləliklə, A, C və D variantı. Yəni, D variantı bizim sualımızın düzgün cavabı idi. 37-ci sual. Choose the correct variant. Düzgün variantı seç. Nigar as very often. Nigar üçüncü şəxsin təkindədir. Yəni, bu deməkdir ki, xəbərin arxasına S şəkilçisi əlavə etmək lazımdır. Baxaq. Nigar visit us very often. Xeyr, bu olmaz. Çünki Nigar üçüncü şəxsin təkində bir S qəbul etməli idi. Don't visit. Xeyr, üçüncü şəxsin təkində imkanı doesn't-dan düzəldirik. Ona görə səhvdir. C-yə baxaq. Nigar doesn't visit. Yox, əgər doesn't visit olsa idi, düzgün olardı. Is visit də olmaz. Çünki xəbərin imkanı does ya da don't-la düzəldirik. Amma D variantı düzdür. Nigar visits us very often. Nigar tez-tez bizə ziyarət edir. 37-ci testimizin düzgün variantı D variantı olmalı idi. 38-ci sual. Choose the correct nouns in the possessive case. Düzgün yəlik halda olan isimi seçməliyik. Baxaq. The Samadov's house. Bilirik ki, the Samadov, Samadovlar deməkdir. Yəni, Samadovlar ailəsi. Onun yəlik halını düzəldəndə S apostrofunu istifadə etməliyik. Yəni, apostrof sonda gəlməlidir. Bu cür yox. Ona görə səhvdir. The boy's mother. Oğlanların anası. Bəli, bu mümkündür. Bunu düz götürürük. Çünki cəm isimlərin, qaydalı düzələn cəm isimlərin yəlik halını apostrofla düzəldirik. The boys, apostrof, mad, oğlanların anası. Bəli, iki düzdür. Üçə baxaq. Five sheep's tails. Five sheep's olmaz. Çünki sheep, the swine, the deer, fish, bunların da yəlik halını düzəldəndə apostrof S-dən istifadə edirik. S apostrofdan yox, ona görə səhvdir. Dördə baxaq.
The police's car. Polisin maşını. Bəli, bu düzgün cevabdır. Çünki polis sözü yanında s qəbul etmir. Onu ancaq apostrof s ilə düzəltməliyik. Ona görə 4-cü variantımız da düzdür. 5-ə baxaq. The children's clothes. Uşaqların paltarları. Uşaqlar kökündən dəyişən isim, kökündən cəmlənən isim olduğuna görə o da s apostrofla yox, apostrof s ilə düzəlməli idi. Ona görə bu da səhvdir və bizim düzgün variantımız olurdu 2 və 4, yəni B variantı. 39-cu sual. Choose the correct variant. Düzgün variantı seç. Telman and his cousin in the village. Telman and his cousin dediyimizə görə, yəni iki dənə müftədamız var deyə, söhbət deməli cəmdən gedir. Yəni iki nəfərə cəm bildirir. Baxaq. Telman and his cousin live in the village. Yes, bu düzgündür. Telman və onun kuzeni kənddə yaşayır. Okey, bu düzdür. Lives olmaz. Nə üçün? Çünki iki nəfərdən söhbət gedir. İki nəfər cəm bildirir. Lives isə üçüncü şəxsi təkində işlənir. Ona görə üçə çıxdıq. Is. Is də olmaz. Niyə? Çünki iki nəfər var. İki nəfər cəm bildirir. Cəmlə is işlətməliyik. Don't live. Yaşamırlar. Düzdür. Nə üçün don't? Çünki cəm bildirir. İki nəfərdir. Dördü də götürdüm. Telman and his cousin are in the village. Are da düzgündür. Niyə? Çünki yenə cəmdə iki nəfərdir. Telman and his cousin are in the village. Yəni kənddədirlər. Ona görə də 1, 4 və 5. Yəni ki, 39-cu testimizin düzgün variantı Y variantı olacaqdır. 40-cı sual. Choose the correct answer. Düzgün variantı cavabı seç. What time is it? Saat. Choose the correct answer. Düzgün variantı cavabı seç. What time is it? Saat neçədir? It is. Baxın saata. 9:45. Yəni ki, ona qalır 15 dəqiqə. Ona 15 dəqiqə qalır. Ona 15 dəqiqə qalır dediyimiz zaman birinci 15-i seçək. Equator 15 minutes. Aha. Sonra qalmış dediyimizə görə to-dan istifadə edirik. Equator 2. Buradan pastı silirəm. İndi baxaq. Ona qalır 15 dəqiqə. Ona qalır dediyimə görə, yəni ki, 10 olmağa 15 dəqiqə var. Ona görə elə ondan istifadə edəcək. Yəni ki, Equator 2:10. Yəni ki, ona qalır 15 dəqiqə. Yəni, bu birincisi. Avtomatik olaraq üçüncü variantımız səhv olur. İndi digər varianta baxaq. 15:10. Yenə də ona qalır 15 dəqiqə. Yəni, 1 və 5 bizim düzgün variantımızdır. O da Y variantındadır. Yəni ki, 40-cı testimizin cavabı Y variantıdır. 41-ci sual. Choose the correct sentence. Düzgün cümləni seç. Quba is the north. North deməli şimal. Cəhətdir. Deməli, bilirik ki, cəhətləri işlədəndə in prepositionla istifadə etməliyik. Yəni ki, on prepositionla istifadə etmək düzgün deyil. Baxaq. Quba is in the north of Azerbaijan. Deyir ki, Quba Azərbaycanın şimalındadır. Aha, bu düzdür. Azərbaycanın şimalı. Bilirik ki, cansızlara düzəldəndə yəlihanı ofdan istifadə edirik. Azərbaycanın şimalında. Okey, C-yə baxaq. Quba is in the north on Azərbaycan. Xeyr, bu məntiqən düzgün alınmır. On Azərbaycan deyə bilmərik. Ona görə səhvdir. D-yə baxaq. Quba is off the north on Azərbaycan. Bu da belə olmaz, çünki tərcüməmiz düzgün alınmır. Və beləliklə bizim 41-ci testimizin düzgün variantı A variantı olacaqdır. 42-ci sual. Choose the correct variant. Düzgün variantı seç. My niece and her brother let us in English. Aha. Bilirik ki, can modal feili heç nə qəbul etmir. Yəni, can's formasına keçə bilməz. Və can'dan sonra gələn xəbərdə heç bir dəyişikliyə məruz qalmamalıdır. Yəni ki, s qəbul etməməlidir, kəndən sonra to gəlməməlidir, xəbər ayincili olmamalıdır. Yəni ki, adi qaydada yazılmalıdır. Can write. Və beləliklə 42-ci testimizin düzgün variantı Y variantıdır.
43-cü sual. Match the correct translation. Deməli, uyğunlaşdırma testidir. Düzgün tərcümələri uyğunlaşdırmalıyıq. Baxaq. Tall. Tall hündür deməkdir. Uca boylu deməkdir. Yəni ki, 1-1. İkiyə baxaq. Triangle. Triangle isə üç bucaq deməkdir. 2-A. Artıq variantlara baxdığımız zaman 1-B, 2-A düzgün variantımıza tapmış oluruq. Amma yenə də biz daha baxmağa davam edək. Village. Village kənddir. Yummy, ləzzətli deməkdir. Take isə götürmək, aparmaq deməkdir. Beləliklə, tall 1B, 2A, 3D, 4Y, 5C. Yəni, 43-cü testimizin cavabı D variantı olacaq. 44-cü sual. Choose the correct variant. Düzgün variantı seç. Can I... Can, yenə, can modal feylimiz var. Can modal feylindən sonra gələn isim heç bir dəyişikliyə məruz qalmamalıdır. Bayaq vurğuladıq. Yəni ki, can I washes olmaz. To gəlməz. Can-dən sual veririksə artıq do-ya ehtiyac yoxdur. Wash ing lazım deyil. Deməli, ancaq qalır ya variantı. Can I wash my hands and face? Əllərimi və üzümü yuya bilərəm. Can I wash my hands and face? Yəni, 44-cü testimizin düzgün variantı Y variantıdır. 45-ci sual. Choose the correct pronouns. Düzgün əvəzliyi seç. Murad and wife are in the park with children. Deməli, nöqtələrdən sonra bir isim var. İsim burada mənə kömək edir ki, mən bura asıl əvəzli qoy. Baxaq. His wife. Bəli, ola bilər. Murad and his wife. Murad və onun yoldaşı are in the park. Parkdadırlar with... Aha, there's children olmaz. Nə üçün? Çünki there's müstəqil əvəzlikdir. Ondan sonra isim gəlməz. Ona görə bunu çıxdıq. B-yə baxıram. Murad and him wife olmaz. Çünki him ona onu deməkdir. Və him wife-ı tərcüm etmək mümkün deyil. Və həmçinin də him adətən feillənən işlədir. Getdi. C-yə baxıram. Murad and her wife deyə bilmərəm. Nə üçün? Çünki Murad kişi cinsindədir və her qadın cinsində onun deməkdir. Olmaz. D-yə baxıram. Murad and his wife. Aha. Murad və onun yoldaşı are in the park with their children. Aha. Düzdür. Deyir onların deməkdir. Və asıl əvəzlikdir. Yəni ondan sonra isim gəlməyi düzgündür. Deməli, D variantında bir problem yoxdur. Y variantında yenə eyni B variantı kimi him işlənə bilməz. Ona görə səhvdir. Yenə qaldı bizdə D variantı. Yəni 45-ci testimizin düzgün variantı D variantı olacaq. 46-cı sual. Make up a sentence. Cümlə qurmaq lazımdır. Your friend to be interested in və art. Buradakı to be onu göstərir ki, biz bunu your friend uyğun olaraq quraşdırmalıyıq. Bilirik ki, to be-nin 3 forması var. Am, is və are. Your friend də 3-cü şəxsin təkində olduğu üçün onu is-lə işlətmək lazımdır. Yəni ki, your friend be yox. Your friend is interested in art. Bəli, sənin dostun incəsənətlə maraqlanır. Bu düzgün variantdır. Your, our friend bu düzgün deyil. Bu ikisinin arasına bu girə bilməz. Həmçinin your friend-dən is işlənməli idi. Ona görə səhvdir. Your friend interested olmaz. Çünki bu to be-lə işlənir. Bunun to be-si yoxdur. Your friend to be interested in olmaz. Çünki to be-nin dediyimiz kimi your friend uyğun formasını qoymalıydıq. Yəni ki, bu da səhvdir. Ona görə qalır ancaq B variantı. Your friend is, to be-nin is forması, interested in art. Yəni, 46-cı testimizin düzgün variantı B variantı idi. 47-ci sual. Choose the countable nouns. Countable, yəni sayılan ismi seç. Cümləri uncountable-dur. Daşqaş deməkdir. Sayılmayan isimdir. Getdi. B variantında ball, frost. Frost, buzdur. Şaxtadır. Sayılır. Getdi. C variantında cloud və storm. Bunlar istisna sözlərdir. Hansı ki, bulud və fırtına demək olsalar da sayılan isimləridir. Yəni, düzgün variantda var. Bunu düz götürdük. Trip, travel. Deməli,
Trip travel hər ikisi səyahət demək olsa da, biz deməli travel sayılmır, amma trip-i sayırıq. Y variantında music və song hər ikisi mahnı deməkdir, lakin music sayılmır, song sayılır. Ancaq bizdən sayılan isim soruşduğu üçün biz C variantını götürürük. Beləliklə 47-ci testin cavabı C variantıdır. 48-ci sual. Choose the variant with a different preposition. Fərqli preposition işlənən variant seçməliyəm. Baxaq. Bilirik ki, əgər xüsusi bir gün və yaxud day sözü işlənirsə, deməli on prepositionin, on sözünün üstünü istifadə etməliyəm. Yəni ki, on Sunday morning, xüsusi bir gün verilib 25 sentyabrdır, 25th of September, ondan istifadə edirəm. On a rainy day, on week days, amma on the morning yox, in the morning. Yəni, Y variantı. 48-ci testimizin düzgün variantı Y variantıdır. Gəlin, indi də mətnə keçək. Read the text and answer the questions 49-50. Mətnə oxuyun və 49-50-ci suallara cavab edin. My parents and I live in a big city, but my grandma and grandpa live on a farm. Mənim valideynlərim və mən böyük şəhərdə yaşayırıq, amma mənim nənəm və babam fermada yaşayır. My grandpa and grandma have got many different animals there. Mənim nənəmin və babamın burada çoxlu fərqli heyvanları var. There are sheep, horses, hens, cows, cats and dogs. Burada qoyunlar, atlar, toyuqlar, inəklər, pişiklər və itlər var. Sheep give us wool, hens give us eggs and cows give us milk. Qoyun bizə yun verir, toyuqlar bizə yumurta verir və inəklər bizə süt verir. I love animals very much. Mən heyvanları çox sevirəm. I go there every year on my summer holidays. Mən hər il yay tətilində ora gedirəm. I help my grandpa to look after the farm animals. Mən babama heyvanların qayğısına qalmağa kömək edirəm. They are very funny and interesting for me. Onlar çox gülməli və maraqlı gəlirlər. 49. Choose the title for the text. Mətn üçün başlıq seç. Baxaq. My spring holidays. Mənim yay tətilim. Mətn yay tətilim haqqında deyil. Bunu götürə bilmərəm. Bu olmaz. B-yə baxaq. My parents. Valideynlərim. Mətn valideynlərim haqqında da deyil. Farm animals, ferma heyvanları. Aha, bu düzdür, çünki heyvanlar haqqında danışırıq. Horses on a farm, fermadakı atlar. Xeyr, bu mətn atlarla da bağlı deyil. Forest animals, meşə heyvanları. Xeyr, bu meşə heyvanlarla da bağlı deyil. Cavab C variantıdır. Farm animals, yəni ferma heyvanları. 49-cu testimizin cavab variantı C variantıdır. İndi isə 50-ci suala baxaq. Choose the correct sentence from the text. Mətindən düzgün cümləni seç. I go to the farm on holidays every summer. Hər yay tətildə fermaya gedirəm. Bəli, bu düzgün cümlədir. Burada bizə göstərir. I go there every year on my summer holidays. B-yə baxaq. My grandpa and grandma live in the city. Babam və nənəm şəhərdə yaşayır. Xeyr, my grandpa and grandma live on a farm. Fermada yaşayır. C-yə baxaq. I don't like farm animals very much. Mən deyir, ferma heyvanlarını xoşlamıram. Bu da səhvdir. Aha demişdik, I love animals very much. Mən çox xoşlayıram. Deyə baxaq, farm animals don't give us food. Deyir, ferma heyvanları bizə ərzaq vermir. Amma verir. Toyuq bizə yumurta verir. İnək bizə süt verir. Ona görə səhvdir. I live on the farm with my parents. Mən ailəmlə fermada yaşayıram. Bu da səhvdir. O, şəhərdə yaşayır. Deməli, 50-ci testimizin düzgün cavab variantı A variantı idi. I go to the farm on holidays every summer. Bu qədər uşaqlar, sınaq suallarımız bitdi. Hər kəsə uğurlar.